adamların danışığı, iş bilikləri çox güvən yaratdı. Salam izləyicilərimiz, Samir bəyin evindəyik və Samir bəy öz fikirlərini sizlərə bildirmək. Villa Baku ilə tanışdığımız sosial şəbəkələr vasitəsilə olub. Sonra zəng elədim, Coşqun bəylə görüşdüm. Professional komandaları ilə görüşdük, danışdıq. Yəni adamların danışığı, iş bilikləri çox güvən yaratdı. Gördükləri bəzi işlərlə də tanış oldum, yerində baxdım. Yəni mənim planımda olan işlər elə idi ki, evdə çox dəyişikliklər eləyəcəkdik. Mətbəxin yeri dəyişəcəkdi, yataq otaqlarının yeri dəyişəcəkdi. Yəni gördüm ki, mənim istədiklərimi bu komanda, bu Coşqun bəy həyata keçirə biləcək. Arxayınlıqla işimi verdim Coşqun bəyə. Özüm də dənizçiyəm bu arada. Yəni işi təhvil verdim, getdim. 4 ay sonra gəlmişəm. Şükür Allah, istədiyim, ürəyimdən keçən nə var idisə, sağ olsunlar, hamısını həyata keçiriblər. Çox sağ olsun Villa Baku komandası, Coşqun bəy çox sağ olsun. Əla, mən razı, inşallah Allah da sizdən razı olsun. Və biz də təşəkkür edirik ki, Samir bəyə evin təmirini bəyəndiyi üçün. Allah xeyrini versin.